sığortadan danışacağıq. Sığortanı və polisi aldatmaq üçün müxtəlif üsullardan istifadə edirlər. Vaxtaşırı bu cür məlumatlarla rastlaşırıq. Bəs həmin şəxsləri hansı cəzalar gözləyir? Axsunun Abbasxanlı kənd sakini Vüqar Əsədov rayon polis şöbəsinə müraciət edərək ona məxsus VAZ-21074 markalı avtomobilinin qaçırıldığını bildirib. Polis əməkdaşlarının keçirdiyi əməliyyat tədbirləri nəticəsində həmin maşın Yarız Əyribənd kənd sakininin həyətində aşkarlanır. Məlum olur ki, Vüqar Əsədov Rusiya Federasiyasında qeydiyyatda olan avtomobilini qanunla geri qaytarmalı olduğu halda onu həmin ölkəyə aparmamaq və burada hissələrə ayıraraq özü satıb. Məsuliyyətdən yaxa qurtarmaq üçün isə polisə yalan məlumat verib. O avtomobili Rusiya qeydiyyat nişanlı olduğu üçün avtomobili Rusiyaya keçirmək istəmirdi. Həmin maşından yəqin ki, mənfəət əldə etməkdən ötürü maşını hissələri kəsərək satmışdır. Cinayət haqqında yalan məlumat verdiyi üçün həmin şəxslə barəsində cinayət məsuliyyəti yaranır. Sığorta şirkətlərindən bildirilir ki, bəzi sürücülər sığorta ödənişi əldə etmək üçün onları aldadaraq bu cür üsullara əl atırlar. Lakin sığorta şirkətləri sığorta hadisəsi yarandıqda tam araşdırma apardıqdan sonra avtomobilə dəymiş ziyana görə sığorta ödənişi həyata keçirir. Qatıb alır, rast gəlinir. Görürsən, maşının məsəlsin ya dəymir, qoyurlar hadisə yerinə ki, dəyib. O vətəndaş araşdırılsa, elə özünün cinayət edilməsindən cəlb olunur. Araşdırırıq polislə bir yerdə ki, görək, həqiqətən bu hal baş verib, verməyib. Əgər həqiqətsə, lazım tədbir görüb, o vətəndaşa nəsə ödənir. Sakinlər də hesab edir ki, qanun pozuntusuna yol verərək sığorta şirkətlərinə və hüquq mühafizə orqanlarına yanlış məlumat verənlər ilk növbədə özlərini aldadırlar. Bu adam gedib polisi, sığortanı aldadırsa, o özünü aldadır. Özünü pis vəziyyətə qoyur. Mən elə şeylərə çox pis baxıram. Heç bir vəzifə polisi aldatmaq fikrinə düşməsin. Çünki gec-tez bunun üstü açılacaq və həmin sürücü pis vəziyyətdə qala bilər. Hüquqşünaslar deyir ki, polisə yalan məlumat verməyi qanun da qəbul etmir. Buna görə cərmələr də nəzərdə tutulur. Cinayət məcəlləsində edilən dəyişikliklərlə əlaqədar yeni redaksiyada verilmiş cinayət məcəlləsində 1500 manatdan 3000 manata qədər cərimə nəzərdə tutur. Yəni, sığortanı almaq, dövlətdən pul əldə eləmək, ələ keçirmək məqsədi ilə olunan bir haldır, əməldir. Odur ki, mütəxəssislər sürücülərə diqqətli olmağı tövsiyə edirlər. Əks halda onların da belə yalan məlumatlar əsasında sığorta şirkətlərindən ödəniş əldə etmək həvəsi uğursuz olacaq.